Xəbər verdiyimiz kimi Xankəndi yaxınlığında yanacaq doldurma məntəqəsində çən partlayıb. Partlayış nəticəsində ölən və xəsarət alanlarla bağlı məlumat yenilənib. Məlumata görə Sülhməramların tibb mərkəzi də daxil olmaqla 3 tibb müəssisəsinə ümumilikdə müxtəlif xəsarətlərlə 290 nəfər gətirilib. 7 nəfərin həyatını xilas etmək mümkün olmayıb. Onlarla şəxs ağır vəziyyətdədir. 13 meydin isə şəxsiyyəti tanınmayıb və morqa yerləşdirilib. İtkin düşənlərin olduğu bildirilir. Qeyd edək ki, ötən gün Xankəndi əsgərin yolu üzərindəki yanacaq doldurma məntəqəsində partlayış olub. Partlayışda yüzlərlə şəxsin öldüyü iddia edilmişdi.